Herkese salam. DİM 2025 test toplusundan nitrat turşusu bölməsindən ətraflı yazılı cavab tələb olunan tapşırıqlardan yeni əlavə edilmiş sualların izahına baxaq. İlk olaraq birinci sual. Sink nitrat və gümüş bir nitratdan ibarət 0,1 mol 0,5 mol qarışığın tam termik parçalanması zamanı 1,1 mol oksidlərin qarışığı almışdır. Parçalanan zaman alınan metal mol sayı və ayrılan oksigen kütləsini hesablayın. İlk olaraq hər iki nitratın parçalanması reaksiyasının tənliyini yazaq. Sink nitrat parçalananda alınır. Sink oksid, NO2 və oksigen. Gümüş bir nitrat da parçalanır, alınır. Gümüş, NO2 və oksigen. Sonra əmsallaşdırırıq. Bura 2 yazaq. Burada 0,5 yazsaq. Daha sonra digərində də bura 0,5 yazırıq. Düzəlir. İndi biz tutaq ki, bu x mol götürək, bunu da y mol götürək. Onu da burada da əmsalların yanına x yazaq, burada da əmsalların yanına y yazaq. Bizə deyir ki, 0,5 mol qarışıqdır. Yəni x plus y bərabərdir 0,5 və bu zaman 1,1 mol oksidlərin qarışığı alınmışdır. Oksidlərimiz bu sink oksidlə NO2-dir. Bir də burada da y mol NO2-dir. Cəmi 3x yuxarıda, aşağıda da y 1,1. Sonra əvəz etmək yolu da gedək. Buradan x bərabərdir 0,5 minus y. X-in qiymətini gətirib yerinə yazaq. Plus y bərabərdir 1,1. 1,5 minus 3y plus y bərabərdir 1,1. 2y bərabərdir 0,5. Y də bərabər olur 0,25-ə. Y-in qiymətini gətirib yazsaq. X də bərabər olacaq 0,25-ə. İndi bizdə nə istəyir? Parçalanma zamanı alınan metalın mol sayı. Metal bir dənə burada alınır. O da y moldur. Demək, metalın mol sayı deyir bizə y. Yəni 0,25 mol. Birinci sual 0,25 və ayrılan oksigenin kütləsi. Oksigenimiz bir buradadır, bir də buradadır. Birinci də 0, x-in yerinə yazırıq. 0,5 vur, 0,25. 0,5'i 0,25'e və oksigenin kütləsinə vururuq. 32 edir, 4 burada. Belə y-in də qiymətimiz 0,25 aldığından yenə burada da eyni qiymət edəcək. 4 plus 4, 8 qram oksigen ayrılır. Sonra ikinci sual. Misin nitrat turşusu ilə reaksiyası zamanı oksidləşdirici 1,806 vurulsun 24 sayda elektron almışdır. Mis plus nitrat turşusu. Alınır. Mis 2 nitrat, NO və su. İndi əmsallaşdıraq. Mis 0-dan keçib müsbət 2-yə, azot müsbət 5-dən müsbət 2. Mis 0-dan müsbət 2-yə 2 elektron verib, azot müsbət 5-dən müsbət 2-yə 3 elektron alıbdır. Yerlərini dəyişirik. Demək, 3'ü yazacaq bura. Burada kimisə də bura 2, 8, bura 4 də bura düzəlir. Demək, oksidləşdirici 1,806 vurulsun 24 sayda elektron almışdır. Reaksiya daxil olan turşunun mol sayı bilmirik nə qədərdir. Amma bizim həmişə alınıb verilən elektron sayını tapanda bu balansda birincini axırıncıya vurun, 2-ni vurun 3'ə eləyir 6. 6 vurulsun 6,2 vurulsun 23 elektron aldıqda nə qədər turşu alınır? Daha doğrusu reaksiya daxil olan turşumuz 8 moldur. Buradan hesablayaq x-i. X bərabər olur 4-ə. Bu birinci. Sonra alınan qazın litimli həcmi yenə 1,806 vurulsun 10^24-nə. X-də 6 vurulsun 6,2 vurulsun 10^23-ə isə demək nə edir? Alınan qaz 2 mol, yəni 2 vuru 22,4 edir 44,8. Buradan da x 22,4. İkincinin də cavabı belə. Sonra üçüncü. XNO3 parçalanır, alınır XNO2O2. Demək, burada parçalanır və metal əmələ gəlib, yəni X. Bu deməkdir ki, bu metalımız həm də görür ki, 1 valentlidir. Çünki NO3 valenti 1 olduğuna bu da 1 valentlidir və hidrogendən sonra yerləşən metallardandır. Mis parçalandıqda metal əmələ gətirmir.
Sonra var orada civə 2 valentlidir, amma gümüş 1 valentlidir. Demək, X metalımız gümüş imiş. İndi həmin o metalın X-in nitrat turşu ilə qarşılıqlı təsir reaksiyasını yazaq qatısı ilə. Alınır gümüş NO3, yəni daha doğrusu X-dir. İndi X yazıb. XNO3, NO2 qatı dediyi üçün və H2O. Demək, əmsallaşdıraq X0-dan X müsbət 1-ə, azot müsbət 5-dən azot müsbət 4-ə. 1 elektron burada verib, 1 elektron burada alıb. 1 qalır. Onu da bura 2 yazaq. Düzəlir belə. Yazdıq, əmsallaşdırdıq. Bu birincisi. Oksidləşdiricinin neçə faizi reduksiya olub? Oksidləşdirici nə deməkdir? Oksidləşmə dərəcəsi azalsın. Yəni azotdur. Azotumuz bu oksidləşdirici maddədir. Onun tərkibində nə qədər azot var? 2 dənə. Əmsalını vururuq indeksinə. 2 vur 1, 2. İndi bunun nə qədər reduksiya olub? Bir reduksiya məhsulu da budur. Neçə dənə azot var? 1 dənə. 1 də 2-nin 50%-ni təşkil edir. Daha sonra 4-cü sual. Gümüş nitrat, natrium nitrat. Bunların termik parçalamasıdır. Parçalayırıq, alınır buradan gümüş, NO2 oksigen. Buradan isə natrium nitrit və oksigen. Demək, əmsallaşdırsaq bura 0,5 yazaq. Burada 0,5 yazaq, düzəlsin. Kütlələr mm'dir. Yəni kütlələr bərabərdir. Termik parçalamasına alınan oksigenin ümumi mol miqdarı. Demək, bizim qarşılığımızda bilmirik ki, nə qədər gümüş nitratımız, nə qədər natrium nitratımız var. Birinə X mol yazaq. Bu zaman alınan məhsullarda əmsalların qarşılığı X, digərinə də Y yazaq. Və bizə deyir ki, gümüş nitratında, natrium nitratında qarşılıqda kütləsi M'dir. Yəni 170 X bərabərdir M. Həmçinin 85 Y də bərabərdir M. M nə deməkdir? Yəni bunları bir-birinə bərabər edə bilərik. Yəni kütlələri bir-birinə bərabərdir. 170 X bərabərdir 85 Y. Bunda ixtisar aparsaq 2X bərabərdir Y. Və bizə deyir ki, tam termik parçalanmasından alınan oksigenin ümumi mol miqdarı 3-dür. Yəni 0,5 X plus 0,5 Y bərabərdir 3. Hər tərəfi 0,5'ə bölürük. X plus Y bərabərdir 6 edir. Sonra Y-in bu qiymətini gətirib yerinə yazırıq. X plus 2X bərabərdir 6. X bərabər olur 2-yə. Y də bərabərdir 2X-in yerinə yazırıq qiymətini 2 dəfə 2, 4. İndi bizə deyir M-i tap. M-in də qiymətini istəsək ya burada, ya da burada yerinə yazıb tapa bilərik. M bərabərdir 170 vurulsun 2 edir 340. Eyni qayda üzrə digərini də tapsaq 85'i 4'ə vursaq 340 edəcək. Yəni M edir 340. Əmələ gələn duzun mol miqdarını hesablayın. Duzumuz hansıdır? Natrium nitritdir. O da Y moldur. Yəni 4 mol olmuş olacaq. Daha sonra 5-ci sual. Misin qatı nitrat turşu ilə tam reaksiya daxil olduqda neçə mol duz aldığını, neçə mol turşunun reduksiya olduğunu hesablayın. Mis qatı nitrat turşusu ilə reaksiyaya daxil olur. Alınır mis 2 nitrat, NO2 və su. Əmsallaşdırırıq. Demək, qatı nitratda mis 0-dan mis müsbət 2-yə keçir. Azot müsbət 5-dən azot müsbət 4-ə. 2 elektron verir, 1 elektron alır. Yerlərini dəyişirik. Bura 2 yazırıq. 4 və 2 düzəlir. İndi 6,4 qram mis reaksiya daxil olduqda neçə mol duz alınır bilmirik. Amma 64 qram daxil olduqda duzumuz budur, 1 mol alınır. X bərabər olur 0,1'ə. Və neçə mol turşu reduksiya olunur? 6,4 qram mis reaksiya daxil olduqda neçə mol turşu reduksiya olunur bilmirik. Amma 64 qram mis reaksiya daxil olduqda isə turşunu görək nə qədəri? Neçə mol reduksiya olunur? Turşumuz buradadır. 4 dənə azot var. Yəni reduksiya edicimiz, daha doğrusu oksidləşdiricimiz azotdur. 4 dənədir. Onun nə qədəri reduksiya olunur? 2 dənəsi. 4'ün 2 dənəsi reduksiya olunur. Buradan da X bərabər olur 0,2. Daha sonra 6-cı sual. Mis qatı nitrat turşusu ilə reaksiyaya daxil olur. Alınır mis 2 nitrat, NO2 və su.
Əmsallaşdırsaq, bura 8, daha doğrusu bura 4. Bayaq əmsallaşdırdığımız kimi geçsək, bura 2, burada 2 düzəlir. İndi 0,5 mol mis reaksiya daxil olub. X mol NO2 çıxıbdır. Yəni biz bu X-i tapmalıyıq. İlk olaraq da reaksiya tənini yazın, əmsallaşdırın. 1 mol mis reaksiya daxil olduqda neçə mol NO2 ayrılır? 2. Buradan X bərabər olur 1-ə. Və burada bir şeyə diqqət eləməliyik. Gözümdən qaçıbdır. 0,5 mol mis, 1 molda nitrat turşusu var. Demək, bizim başlanğıc maddələrimizdən hər ikisinin miqdarını veribdir. O zaman bunlardan demək ki, biri tam sərf olunur, biri isə artıq qalır. Demək, hər birini reaksiya tənliyində verilən mol miqdarını aşağısına yazırıq, yuxarını aşağı bölürük. Hansı çox olsa, demək ondan artıq qalır. 0,5-i 1-ə bölsək 0,5, 1-i 4-ə bölsək 0,25. Demək, misdən artıq qalır. Hesablamanın nitrat turşusuna əsasən aparacaq. 1 mol nitrat turşusu reaksiya daxil olduqda X mol NO2 çıxıbdır. 4 mol daxil olduqda isə 2 mol. Buradan da X bərabər olacaq. 2 bölü 4, 0,5. Sonra 7-ci. Demək, reaksiya tənliyini yazın, əmsallaşdırın. Gümüş nitrat qızdırılıb və o parçalanır. Alınır gümüş, NO2 və oksigen. Yəni burada deyir 0,6 mol qaz qarışığı var. Qaz qarışığımız da budur. 0,6. Əmsallaşdıraq həmçinin. Bura 0,5 yazaq. Demək, 80 qram gümüş nitrat reaksiya daxil olub. Duzun neçə faizi parçalandığını hesablayın. Yəni bu duzun 80 qramın hamısı sərf olunmayıbdır. Görək 0,6 mol qaz qarışığı alındıqda nə qədər duz parçalanır? X. Qaz qarışığımız neçə moldur? 1 plus 0,5, 1,5. Qaz qarışığı alındıqda isə gümüş nitratın emeri 170 edir. Buradan da demək X-i tapaq. 170 vurulsun 0,6 bölünsün 1,5. X bərabər olur 68-ə. Demək, bizim 80 qram duzumuz var idi. Onun 68 qramı parçalanıbdır. Yəni 68 80-in neçə faizini təşkil edir? 85 faizini təşkil edir. Yəni duzun 85 faizi parçalanıb. Daha sonra 8-ci sual. Karbon və x qram silisiumdan ibarət qarışıq qat nitrat turşusu məhlulu ilə reaksiya daxil olur. Demək, karbon qat nitrat turşusudur. Yəni silisiumdan nitrat turşusu getməyəcək, yalnız karbon gedəcək. Buradan da alınır karbon qazı, NO2 və su. Əmsallaşdırırıq. Bura 4, bura 4, burada 2. İndi bu zaman 2 mol NO2 alınıbdır. Görək neçə qram? Onda karbon reaksiya daxil olur, bilmirik. 4 NO2 alındıqda isə 12. Buradan da X bərabər olur 6-ya. İndi bizə də deyir ki, ilk reaksiya tənliyini yazdıq, əmsallaşdırdıq. İlkin qarışıqda, qarışıqda karbon və silisium var. Silisium x qramdır, karbonu da tapdıq ki 6 qramdır. Və ilkin qarışıqda karbonun kütlə payı 20%-dir. X-i hesablayın. Yəni silisium kütləsini hesablamalıyıq. İlkin qarışığımız nə qədər? Neçə qramdır? 6 plus x qramdır. Və burada karbonun kütlə payı 20%-dir. Yəni 6 bölünsün, 6 plus x vurulsun 100 bərabərdir 20-yə. 600 bərabərdir 120 plus 20x. 600-dən 120-ni çıxıb bölsək 20-yə edir. X bərabərdir 24. Daha sonra 9-cu sual. Demək, burada kalium nitratın sulfat turşusu ilə qarşılıqlı təsir reaksiyası var. Buradan ayrılır kalium sulfat və nitrat turşusu. Reaksiya tənliyini yazın. Yazaq kalium nitrat plus H2SO4 və bizə deyir reaksiyadan turş tuzu alınır. Demək, buradan alınacaq kalium hidrosulfat və nitrat turşusu. Bu H-dır. Və nitrat turşusu. Əmsalı da ehtiyac yoxdur. Reaksiya tənliyini yazdıq. M-i hesablayın. 200 qram 98% sulfat turşusu məhluludur. Görək bunun, yəni 200-ün 98% olur sulfat turşusu, qalanı isə su olur.
demək bu da edəcək 196. Demək 196 qram sulfat turşusu reaksiyaya daxil olduqda neçə qram nitrat turşusu əmələ gəlir? M. 98-ə də 63. Buradan da M-i tapsaq 2 dəfə çox 126 qram edəcək. Sonra 10-cu sual. Misin duru nitrat turşusu ilə reaksiya təhlilini yazın və əmsallaşdırın. Mis duru nitrat turşusu ilə reaksiya daxil olduqda alınır. Mis 2 nitrat, NO və su. Əmsallaşdırsaq, bura 8 yazırıq. Bura 4. Bura 4 yazırıq. Əmsallaşdıraq. Burada 4 olur. Daha rahat olsun deyə də balansı quraq. Tez olsun. Azot müsbət 5-dən azot NO2-dir müsbət 4-ə. 2, 1, 1, 2. Misin qarşısına 1 yazacaq. Azota da burada 2. Onda bura 4. Burada 2 olur. Düzəlir. İndi reaksiya təhlilini yazıb əmsallaşdırdıq. 96 qram misin tam reaksiyasından ayrılan qazın həcmi. Bilmirik nə qədərdir. 64 qramından isə ayrılan qaz 2 vur 22,4, yəni 44,8 edir. Buradan x-i tapsaq edəcək 67 tam. Üzülüm sayın. Burada duru nitrat turşusu deyir. Ən qatı oxumuşam onu. Burada olur NO. İndi əmsallaşdıraq onu. Onda bura 3. Bura 8. Bura 2 olacaq elə. Burada 4. Aha, düzəlir. Onda 96-sını x-dir. 3 vur 64-ünə də ayrılan qaz deyir. 44,8. Bunu da 3-ə bölsək edəcək x 22,4. Sonra 16-cı sual. Demək 16-da nədir bizdən? Duzların parçalanmasına alınan bərk qalğın tərkibi. Birinci reaksiyadan alınır natrium nitrat və su. Yəni duzumuz budur. İkinci reaksiyadan alınır dəmir 3 nitrat və su. Duzumuz budur. Üçüncü reaksiyadan alınır gümüş 1 nitrat və su. Bizə duz lazımdır. İndi bu duzun da parçalanmasına alınan bərk qalğın tərkibi. Natrium nitratın da parçalanmasına alınan duz natrium nitritdir. Dəmir 2 nitratın parçalanmasından alınan bərk qalğımız dəmir, daha doğrusu dəmir 3 nitratın parçalanmasından alınır dəmir 3 oksid. Gümüş nitratın da parçalanmasından alınır gümüş. Sonra 17-ci sual. 4 mol nitrat turşusunun parçalanma reaksiyasında oksidləşmə məhsulunun formulunu və reduksiya məhsulunun əmsalını yazın. Nitrat turşusunun parçalanmasından alınır NO2, oksigen və su. Demək, əmsallaşdıraq. Azot müsbət 5-dən azot müsbət 4-ə, oksigen mənfi 2-dən oksigen 0-a. Bu 1 edir. Bu da mənfi 2-dən 0 çıxdıq 2. Buna da vuruq 4. Sonra yerlərini dəyişirik. Demək, nitrat turşusunun qarşısına 4, burada 4, bura 2. Düzəldi. Demək, bizdən nə istəyir? 4 mol nitrat turşusu parçalandıqda oksidləşmə məhsulunun formulunu yazın. Elə bizim nitrat turşumuzda 4 moldur. Oksidləşmə məhsulu nədən alınır? Reduksiya edicidən. Reduksiya edici nədir? Oksidləşmə dərəcəsi artsın. Bu da oksigenlik. Oksidləşmə dərəcəsi mənfi 2-dən 0-a artıbdır. Yəni bu nədir? Reduksiya edicidir. Oksidləşmə məhsulu nə olacaq? Oksigen. Və bizdən də həmin məhsulun formulunu istəyir. O2. Sonra reduksiya məhsulunun əmsalını yazın. Reduksiya məhsulu da nədən alınır? Oksidləşdiricidən. Oksidləşdirici, yəni nitrat turşumuz burada həm oksidləşdiricidir, həm reduksiya edicidir. İndi biz onun oksidləşdirici olduğu hala baxırıq. Yəni oksidləşmə dərəcəsi azalsın. Müsbət 5-dən müsbət 4-ə gedir. Bu zaman ondan alınan məhsul da reduksiya məhsuldur. Onun da əmsalı 4-ə bərabərdir. Sonra 20-ci sual. Mis 2 nitrat və gümüş 1 nitratdan ibarət qarışığın parçalanması. Alınır mis 2 oksid, NO2 və oksigen. Sonra gümüş 1 nitrat parçalanır, alınır gümüş, NO2 və oksigen.
Əmsallaşdırırıq tez bazar olsun deyə. Bura 1,1, bura 2 yazaq. Burada 0,5. Burada 0,5 düzəlir. Amma indi biz qarşılığa bilmirik nə qədər misik nitrat var, nə qədər gümüş nitrat var. Birini x yazaq, onda əmsalların hamısının yanına x. Burada da y yazdıq. Demək, 5 mol bəsit maddə alınıb. Bəsit maddələrimiz hansılardır? Oksigen, gümüş və burada da oksigen. Cəmi nə qədərdir? Birinci reaksiyada 0,5x oksigen, ikincidə də y plus 0,5y edir 1,5y bərabərdir 5-ə və 6 mol mürəkkəb maddə alınmışdır. Mürəkkəb maddələrdə mis-2 oksid, NO2 birinci reaksiyada cəmi 3x, ikincidə isə NO2-də o da y bərabərdir 6. Buradan y bərabərdir 6 minus 3x. Y-in qiymətini gətirib yerinə yazırıq. 0,5x plus 1,5 y olur 6 minus 3x bərabərdir 5. 0,5x bərabərdir 9 minus 4,5x bərabərdir 5. 4x bərabərdir 4-ə x də bərabər olur 1-ə. İndi x-in qiymətini yerinə yazıb y tapırıq. Y də bərabər olur 3-ə. İndi ilkin qarşılıqda gümüş nitratın mol sayı. Gümüş nitratı biz y-lə işarələmişdik. 3 tapdıq. Parçalanmadan alınan metal oksidinin mol sayı. Metal oksidi yalnız buradadır. O da x moldur, yəni 1. Və qaz qarışığının litrli həcmi. Qaz qarışığımız bizim hansıdır? 1 buradadır. 2x plus 0,5x. 2,5x. Burada demək, başqa qaz qarışığımız bir də buradadır. Y plus 0,5y, yəni 1,5y. İndi x-lə y-in qiymətini də yerinə yazaq. 2,5x-i nə tapdıq? 1. 2,5 vur 1. Litrə çevirmək üçün 22,4-ə vururuq. Eyni qayda üzrə bunu da 1,5 vurulsun 3. Y-in qiymətini yazıq. 22,4-ə vururuq. Bunları hesablasaq. 22,4-ü vururuq 5-ə. Edir 112. 22,4-ü vururuq 4,5-ə. Edir 100,8. 100,8 nədir? 112-ni toplayanda burada 22,4-ü 2,5-ə vuranda 56 eləyir. 56-nın üzərinə 100,8 gələndə cəmi edəcək 156,8.